Ayırba 24-cü canlı efirində iş vaxtının ikinci hissəsinə başlayırıq. Əvvəlcə anonslar. Adına bir neçə mobil nömrə olanların ünvanını yardım müraciətinə hansı halda imtina verilə bilər? Rəsmi açıqlamanı təqdim edəcəyik. 2021-ci ildə Dövlət Sosial Müdafiə Fondunun gördüyü işlər nələr oldu? Növbəti ildə qarşıya qoyulan məqsədlər hansılardır? Birazdan bu barədə fondun idarə heyətinin sədri ilə iş vaxtında müzakirəmiz olacaq. Rusiyanın Tomsk şəhərində ticarət mərkəzində güclü yanğın olub. Yanğının qarşısının alınması üçün 30-dan çox texnika cəlb edilib. UEFA Beşiktaşla Qalatasarayı cərimələdi. Səbəb adı çəkilən komandaların Avrokubok oyunları zamanı azarkeçlərin davranışlarıdır. İndi isə saatın əsas xəbərləri. 2021-ci ilin 11 ayında Azərbaycan bankları 614 milyon manat xalis mənfəət, 883 milyon manat məbləğində əməliyyat mənfəəti əldə ediblər. Mərkəzi bankın göstəricilərinə əsasən, bankların xalis mənfəəti ötən ilin eyni dövrü ilə müqayisədə 12%, əməliyyat mənfəəti isə 19% artıb. Anonsunu verdiyimiz xəbərə toxunaq, şəxsin adına bir neçə mobil nömrə ola bilər. Sadəcə ərizə bəyannamədə bunu qeyd etmək lazımdır ki, həmin nömrələr vasitəsilə çəkilən xərclər düzgün hesablansın və bu da ünvanlı dövlət sosial yardımın təyin olunması zamanı nəzərə alınsın. Bunu Dövlət Sosial Müdafiə Fondunun rəsmisi Rasim Səfərov sosial şəbəkələrdə adına bir neçə mobil nömrəsi olan vətəndaşların ünvanlı sosial yardımla bağlı müraciətinə rədd cavabı veriləcəyi ilə bağlı xəbəri şərh eləyərkən belə deyib. Bəzən vətəndaşın özünün də xəbəri olmadan adında bir neçə nömrə olur. Biz də elektron sistemlər vasitəsilə yoxlama zamanı şəxsin adına olan nömrəni aşkarlayırıq və ərizədə bəyan edilmədiyi üçün imtina verilməsinə səbəb olur deyə qurum rəsmisi əlavə edib. Rusiyanın Tomsk şəhərində ticarət mərkəzində güclü yanğın olub. Yanğın 5000 kvadrat metrlik sahəni əhatə edib. Ticarət mərkəzinin 3500 kvadrat metrlik sahəsinin damı uçub, binada olan bütün işçilər və müştərilər təxliyə olunub. Yanğının qarşısının alınması üçün 30-dan çox texnika cəlb edilib. Rusiya ilə bağlı başqa bir xəbəri də səsləndirək. Rusiyanın virusologiya və biotexnologiyalar üzrə Vektor Dövlət Tədqiqat Mərkəzi koronavirusun yeni omikron ştamının fotolarını dərc edib. Dərc edilən fotolarda əksər hallarda hüceyrə daxili şəbəkənin genişlənmiş boruları olan vezikulyar strukturları göstərilib. Omikronun əsas özəlliyi ondan ibarətdir ki, virus yavaş-yavaş toplanır və xəstəliyin 6-cı günündə kütləvi hüceyrələrin ölümünə səbəb olmur deyə məlumat da vurgulanıb. UEFA isə Türkiyənin Beşiktaş və Qalatasaray klublarını cəzalandırıb. Səbəb kimi, hər iki komandanın Avrokubok qarşılaşmalarında azarkeşlərin davranışları göstərilib. Qara Qartallar noyabrın 3-də Portuqaliyada Sportingə qarşı keçirdiyi Çempionlar Liqasının 4-cü tur qarşılaşmasında fanatlarının meydana yad əşyalar atmaları üzündən 9000 avro pişəng yandırmaları ilə əlaqədar 4500 avro cərimələnib. Sarı-qırmızılara isə noyabrın 25-də evdə Fransa Marseli ilə Avropa Liqasının 5-ci tur maçında baş vermiş olaylar üzündən 11875 avro cərimə kəsilib. Dekabrın 23-ü və 24-də Azərbaycanın dağlıq və dağətəyi rayonlarında intensiv, bəzi yerlərdə isə güclü qar yağacaq. Bunu Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva bildirib. O, dağlıq və dağətəyi rayonlarda yolların buz bağlaması ilə əlaqədar əhaliyə daha ehtiyatlı olmağı tövsiyə edib. Bəli, saatın əsas xəbərlərini diqqətinizə çatdırdıq. Biz ən sonda hava ilə bağlı məlumatları bölüşdü ilə bu mövzuda davam edəcəyik. Əməkdaşımız Nərmin Kərim danışacaq. İndi bizi birbaşa bağlantıda gözləyir. Birbaşa bağlantıda Nərminlə söhbətləşək, görək o ən son məlumat olaraq bizə nələri çatdıracaq, hansı yenilikləri tamaşaçılarla bölüşəcək. Nərmin, hər vaxtın xeyri olsun, buyur, söz səndədir. Hər vaxtın xeyri olsun, Rəhman, hər vaxtın xeyri olsun, Fidan. Bəli, Bakı metrosunun təlim-tədris mərkəzindəyik. Belə deyək, Bakı metrosu ilə İstanbul metrosunun əməkdaşlığı çərçivəsində İstanbul metrosunun rəhbəri Özgür Soy və bərabərindəki nümayəndə heyəti ilə birlikdə Bakıda olublar. Həm bu tədris mərkəzindən, eyni zamanda metronun xətləri ilə və deposu ilə tanış olublar. Niyə məhz buradan danışmağa üstünlük verdik? Çünki məsələ burasındadır ki, bu model, məhz Türkiyə tərəfinin bəyəndiyi bir modeldir ki, hansı ki bunu tətbiq etməyə çalışırlar. Əslində, əvvəllər də Özgür Soy və nümayəndə heyəti ilə birlikdə Azərbaycanda olublar, eyni zamanda əməkdaşlıq çərçivəsində
ərazisində Bakı metropoliteninin əməkdaşları belə deyək İstanbulda olublar, səfərdə belə deyək iştirak ediblər, amma məhz bu səfər İstanbul metrosunun nümayəndə heyəti daha geniş tərkibdə Azərbaycana gəliblər. Məsələ burasındadır ki, bu modeli öyrənmək və bunu Türkiyədə tətbiq etmək istəyirlər və bu baxımdan Azərbaycan tərəfi Bakı metropoliteni olaraq daha belə deyək kömək olacaq, köməklik göstərəcək, amma istəyirəm daha geniş danışaq və bir qədər sonra Bakı metropolitenin mətbuat katibi Bəxtiyar müəllim bizə kömək olacaq. Hoş gördük sizi Bəxtiyar müəllim. Salam, hər vaxtınız xeyir olsun. Əlbəttə bir millət, iki dövlət olaraq son iki il ərzində əməkdaşlığın bütün sahələrdə, o cümlədə iqtisadi sahədə inkişaf etməsi və bu xüsusda Bakı metropolitenin və İstanbul metrosunun da əlaqələrin genişlənməsi xüsusi mövzudur. Bu il xüsusi intensivliklə inkişaf edib və qeyd etdiyiniz kimi artıq praktiki tərəflərinə də keçib. Özgür Soyun Bakıya birinci səfəri zamanı məhz bu model onların diqqətini cəlb etmişdi. Bu dəfə geniş tərkibdə artıq xüsusi detalları ilə həm burada quraşdırılmış stendlər, maketlər, hər bir güşənin özünə məxsusluğu, bundan əlavə olaraq tədris prosesinin təşkili, proqramlaşdırılması, imtihanların keçirilməsi, burada tətbiq olunan bütün sistematik tədbirlərin hər birisi onların diqqətini cəlb edib və əlbəttə ki, Bakı metropolitenin məmnuniyyətlə bu təcrübəsini onlarla bölüşəcək. Lakin Bakı metropolitenin İstanbul metrosundan öyrənəcəyi də çox şeylər var. Son illərdə İstanbul metrosu xüsusi sürətlə inkişaf edir. Onlarda da köhnə model və yeni modelli stansiyalar və xətlər mövcuddur. Bu baxımdan Bakı metropolitenin artıq mütəxəssislərinin ötən səfərki təcrübəsi artıq praktiki fəaliyyətə başlanılıb. Hətta onu deyərdim ki, bir sıra yeniliklər Bakı metropolitenində tətbiq olunacaq və onlar məmnuniyyətlə bizimlə bu təcrübəni bölüşürlər. Burada idarə etmədən tutmuş, qatarların hərəkətinin təşkilindən tutmuş bir sıra məsələlər həllini tapacaq. Ən vacib məsələlərdən biri artıq Nərmanov elektrik deposunda orada artıq modelləşdirməyə başlanmış Bakı metropolitenin yeni təcrübələri kifayət qədər çoxdur. O modellə də yaxından tanış olublar. O istiqamətdə də əməkdaşlığımız inkişaf etdiriləcək. Xətlərimizdə də olublar. Bizim bilirik ki, köhnə Sovet dövründən inşa olunmuş xətlərimiz var. Əlbəttə, Türkiyədə metropolitenlərin sayının artması, xətlərin inkişaf eləməsi həmin sənayeni orada xüsusi templə inkişaf etdirir və bu da Bakı metropolitenin də marağındadır. Çünki ölkəmizdə bir metropoliten var və o genişləndikcə yeni texnologiyalara, yeni təcrübə mübadiləsinə ehtiyac olacaq. Bizim mütəxəssislərimizin onların mütəxəssisləri ilə birgə əməkdaşlığı şəraitində əminəm ki, yeni zirvələr fəth olunacaq və bu istiqamətdə İstanbul metrosu ilə bərabər həmin ölkədə bu istehsalla məşğul olan sahələrin nümayəndələri də gəlib və onlar artıq İstanbulda Bakı metropolitenin mütəxəssisləri ilə yol sahəsində, işarə vermə sahəsində, qatarların hərəkətinin təşkili sahəsində yenilikləri ilə təcrübə mübadiləsi aparıblar. Bizdə də həm köhnə, həm müasir sistemləri öyrənərək gələcəkdə isə onların inteqrasiya olunmuş şəkildə vahid bir formada artıq sərnişin təhlükəsizliyinin gücləndirilməsi və digər istiqamətlərdə əməkdaşlığımız olacaq. Yəni diqqət çəkən məqamlar sadəcə olaraq istehsal sərnişinə xidmət mədəniyyəti deyil, hətta əməyin təhlükəsizliyi, təhlükəsiz texnikasının tətbiqi, sağlamlıq prinsipləri, yəni bu mənada qarşılıqlı fikir mübadiləsi üçün əsas böyükdür. Çox təşəkkür edirik Bəxtiyar müəllim ətraflı məlumat üçün. Fidan və Rəhman, bizim isə buradan çatdırmaq istədiklərimiz bundan ibarət idi. Sözü təkrar sizə ötürürük. Çox sağ olun Ərmin, biz sənə təşəkkür edirik fərqli, maraqlı mövzuya və yeni informasiyalara görə. Əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıdaydı. Ayrı 24 nəfərində iş vaxtı proqramını izləyirsiniz. İkinci hissəyə start verərkən vurguladıq, anons etdik ki, biz Dövlət Sosial Müdafiə Fondunun gördüyü işlərdən danışacaq. Rəhman, xatırlayırsansa, ilin əvvəlində də fondun sədri studiyamızın qonağı olmuşdu və biz hədəflərdən danışmışdıq ki, 2021-ci ildə nələr planlaşdırılır, hansı sosial layihələr olacaq və görünür ki, həqiqətən də İl ərzində çox yeniliklər baş verdi. Sosial müavinətlər, təqavüdlər, əmək haqlarının artırılması ilə bağlı. Biz indi istəyirik ilin yekunlarını təhlil edək bu studiyada danışaq. Studiyamızın qonağı Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişovdur. Himalay bəy, xoş gəlmişsiniz. Salamlayırıq sizi. Himalay bəy, deməli, sosial sahədə aparılan islahatların yeni dalğası belə deyək, başlayıb. Mən istəyərdim ki, elə bu istiqamətdə aparılan islahatlardan danışaq. Hədəflərimiz nə idi 2021-in əvvəllərində və qoyulan hədəflərə biz çata bildikmi? Bu proqramı, bu müsahibəni həm də bir ilin yekunu kimi məncə qiymətləndirə bilərik. Təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Qeyd etmək lazımdır ki, sosial sahə
daim dövlətimizin və dövlət başçımızın diqqətində olan bir sahədir və bu sahədə artıq son 4 ildir ki, intensiv şəkildə islahatlar aparılır və aparılan islahatların əsas hədəfi vətəndaşların sosial rifahının gücləndirilməsi, onlara göstərilən xidmətlərin keyfiyyətinin artırılmasıdır. Və bu istiqamətdə dövlət başçımız tərəfindən verilən tapşırıqlara uyğun olaraq hazırda işlər görülməkdədir. Bildiyiniz kimi bu islahatlar ardıcıl şəkildə və davamlı şəkildə aparılır. Biz həm 2018-ci ildə, həm 2019-cu ildə böyük islahatların şahidi olduq. Xüsusən 2019-cu ildə aparılmış islahat ölkə əhalisinin təxminən 42%-ni əhatə edirdi və həmin islahatın maliyyələşdirilməsinə 3 milyard manatdan artıq vəsait sərf olundu. Eyni zamanda 2020-ci ilin sonunda ölkə başçısının verdiyi tapşırığa uyğun olaraq, cari ilin əvvəlindən etibarən müəyyən kateqoriya şəxslərin təqaüdlərinin məbləğləri kifayət qədər artırıldı, orta hesabla 60% artırıldı və ümumilikdə biz 4 illik, 3 il yarımlıq bir geriyə nəzər salmış olsaq, biz görmüş olarıq ki, həmin müddət ərzində minimum haqqının məbləği orta hesabla 2 dəfə artırılıb, minimum pensiyanın məbləği 72% artırılıb, müavinət və təqaüdlərin məbləği orta hesabla 100% artırılıb və hətta bəzi hallarda bu artım 100%-ində üzərindədir. Və bu ilin fevral ayında ölkə başçımız tərəfindən Azərbaycan 2030 sosial-iqtisadi inkişafın prioritetləri sənədi təsdiq olundu və həmin sənəddə artıq dövlət başçımız 2030-cu ilə qədər sosial sahədə görüləcək işlərin, belə deyək, islahatların bir müjdəsini vermiş oldu və həmin sənədə uyğun olaraq da artıq hazırlıqlar başlanıldı və dövlət başçımızın 16 oktyabr tarixli sərəncamına uyğun olaraq cari il üçün islahatların əhatə dairəsi müəyyənləşdirildi və hazırda bu islahatlar reallaşdırılmaqdadır. Cari ilin 17 dekabr tarixində dövlət başçımızın imzalanmış olduğu sərəncama uyğun olaraq minimum əmək haqqları artırıldı. Minimum əmək haqqı 250 manatdan 300 manata çatdırılmış oldu. Bu islahat özü-özlüyündə həm minimum əmək haqqı ilə orta aylıq xalis minimum əmək haqqı ilə xalis orta aylıq əmək haqqı arasında nisbətin artmasına, eyni zamanda vahid tarif cədvəli üzrə əmək haqqı alan şəxslərin əmək haqqlarında qradasiyalar üzrə artımların baş verməsinə öz töhfəsini vermiş olacaqdır. Qeyd edim ki, əmək haqqı islahatı həm dövlət, həm özəl sektorda hər ikisində 400 min nəfəri təxminən əhatə etməklə, ümumilikdə islahatın əhatə dairəsi 800 min civarındadır və islahatın maliyyələşdirilməsi üçün 460 milyon manat məbləğində vəsait sərf ediləcəkdir. Digər bir tərəfdən isə qeyd etdiyimiz kimi islahat vahid tarif cədvəli üzrə 19 pilləli əmək haqqı mexanizmini tutan cədvəl üzrə də əmək haqqlarının orta hesabla 20% həcmində artımına öz töhfəsini vermiş olacaqdır. Və cari ildə həyata keçirilən islahatlardan danışarkən, xüsusilə bizim həssas qrupdan olan müəllimlərimizin əmək haqqlarının artılması ilə bağlı məsələlərdən bəhs etmək lazımdır. 17 dekabr tarixində dövlət başçımız tərəfindən təhsil işçilərinin əmək haqqlarının artırılması ilə bağlı tapşırıq verildi. Həmin tapşırığa uyğun olaraq dövlət ümumtəhsil müəssisələrində, eyni zamanda dövlət peşə təhsili müəssisələrində fəaliyyət göstərən müəllimlərimizin, eyni zamanda çağırışa qədərki hazırlıq rəhbərlərinin, eləcə də dövlət peşə təhsili müəssisələrində gənclərimizin fiziki hazırlığı ilə məşğul olan şəxslərin əmək haqqlarında artımlar olundu. Çağırışa qədərki rəhbərlərin, hazırlıq rəhbərlərinin əmək haqqları orta hesabla 40% artırıldı. Fiziki tərbiyə müəllimlərinin əmək haqqları isə təxminən 30% artırıldı və bu islahatın da əhatə dairəsi orta hesabla 165 min təhsil işçimizi əhatə etməklə həmin islahatın maliyyə yükü isə 273 milyon manat civarındadır. Mən bir faktı qeyd etmək istərdim ki, hazırda reallaşdırılan islahat paketinin ümumi əhatə dairəsi 2,1 milyon nəfəri əhatə etməklə maliyyə yükü 1,5 milyard manat dəyərindədir. Və sözsüz ki, aparılan hazırda icra olunan islahat paketinin mühüm bir həlqəsini də sosial müavinətlərin və təqayüdlərin artırılması təşkil edir. Biz elə o məsələyə xüsusilə toxunmaq istəyirik, çünki geniş müzakirəyə səbəb olan istiqamətlərdir. Yəqin ki, bu il onunla bağlı xüsusi hədəflərimiz var idi və bilmək istəyirik, biz o hədəflərə çata bilmişik, bilmişikmi? Xüsusilə də sosial müavinətlərin və təqayüdlərin əhatə dairəsi kifayət qədər genişdir mi?
Sözsüz ki, biz artık müəyyən olmuş, ümumilikdə qeyd edim ki, sosial müavinətlərin və təqayirlərin minimum pensiyanın, minimum əmək haqqının artık illər üzrə artırılması ilə bağlı qeyd etdi ki, dövlət başçımızın Azərbaycan 2030 Sosial İqtisadi İnkişafı Prioritetləri sənədində artık bu tapşırıq verilib və buna uyğun olarak ilkin proqnozlar müəyyən olunub və hər il üçün çatdırılacaq hədəflər müəyyən olunub və bu il üçün də dövlət başçımızın vermiş olduğu fərman sərəncamlara uyğun olarak cari il üçün müəyyən olmuş hədəflərə tam şəkildə nail olmuşuq. Mən qeyd edim ki, verilmiş fərman sərəncamlara uyğun olarak ümumilikdə 11 müavinət növü və 5 təqaüd növü üzrə məbləğlərin artırılması nəzərdə tutulur ki, bu islahat ümumilikdə 732 min şəxsimizə əhatə etmiş olacaqdır və həmin islahatın maliyyələşdirilməsinə dövlət büdcəsindən 200 milyon manat məbləğində vəsait sərf ediləcək və bu islahat çərçivəsində diqqət yetirərkən biz xüsusilə 50 olan şəxslərə göstərilən diqqət və qayğının şahidi olmuş olarak. Belə ki, islahat çərçivəsində həm bu 2019-cu ildə bu islahat çərçivəsində həmin şəxslərin müavinətlərin məbləği artırılmışdı. Həm də cari ildə aparılan islahat çərçivəsində əlilliyi olan şəxslərimizin müavinətinin məbləği artırılır. Bildiyiniz kimi bu müavinətlərin məbləği verilmiş sərəncamlara uyğun olarak birinci dərəcə əlilliyi olan şəxslər üçün 150 manatdan 220 manata çatdırılır. İkinci dərəcə əlilliyi olan şəxslərin müavinəti 130 manatdan 180 manata çatdırılır. İkinci dərəcə əlilliyi olan şəxslərin müavinətinin məbləği isə 110 manatdan 120 manata çatdırılır. Və qeyd etdiyimiz kimi 2019-cu ildə də aparılan islahat çərçivəsində bu müavinətlərin məbləği artırılmışdır və bu artımlarla birlikdə həmin qrupdan kəsimdən olan şəxslərimizin müavinətlərinin məbləği birinci qrup üçün orta hesabla 2,7 dəfə, yəni 2019-cu ilin yanvarına münasibətdə, ikinci qrup üçün, ikinci dərəcə əlilliyi olan şəxslər üçün 3 dəfə və üçüncü dərəcə əlilliyi olan şəxslər üçün isə təxminən 2,3 dəfə artmış olur. Və paralel olaraq da həmin şəxslərə qulluğa görə təqayüdün məbləği də artırılır. Hazırda bu məbləğ 50 manat həcmindədir və həmin məbləğ artıq 80 manata çatdırılmış olur. Digər bir tərəfdən isə bu diqqət və qayğının əhatə dairəsinə sağlamlıq imkanları məhdud uşaqlarımız da düşür. Həmin şəxslərə verilən müavinətin məbləği də 150 manatdan 200 manata çatdırılır və analoji olaraq həmin şəxslərə qulluğa görə təqayüdün məbləği də 50 manatdan 80 manata qədər çatdırılmış olur. İslahat, müavinət və təqayüd islahatı barədə danışarkən, xüsusilə yaşa görə müavinət barəsində mən istərdim məlumat verim. Bu müavinətin də məbləği, bildiyiniz kimi 2019-cu ildə artırılmışdı. Həmin dövrdə bu müavinətin məbləği cəmi 73 manat təşkil edirdi. Həmin dövrdə 2019-cu ildə aparılmış islahat nəticəsində bu müavinətin məbləği 130 manata çatdırıldı. Və hazırki islahat çərçivəsində isə artıq həmin müavinətin məbləği 180 manata çatdırılır və bununla da ilk dəfə olaraq yaşa görə müavinətin məbləği pensiyaçılar üçün yaşayış minimumunu üstələmiş olur. Və mən qeyd edim ki, yaşa görə müavinət əmək pensiyası yaşına çatmış, pensiya hüququ qazanmayan şəxslərə münasibətdə təyin olunur və artıq gördüyümüz kimi burada da bir üzvi bağlılığı yaranır. Yəni pensiyaçılar üçün müəyyən olmuş yaşayış minimumundan yuxarı həcmdə yaşa görə müavinət təyin olunur. Və aparılan bu islahat çərçivəsində həm də bizim 5-dən çox uşağı olan analarımıza verilən müavinətin məbləğində də artım var. Bildiyiniz kimi hazırda bu müavinətin məbləği hər uşaq üçün 55 manat təşkil edir və 2019-cu ildə bu müavinətin məbləği cəmi 33 manat idi. Hazırki islahat çərçivəsində isə bu müavinətin məbləği 55 manatdan hər uşaq üçün 70 manata çatdırılır. Eyni zamanda ailəsində 1 yaşına dək uşağı olan astəmatlı ailələr üçün verilən müavinətin məbləği də analoji həcmdə, yəni 55 manatdan 70 manata qədər artırılmış olur. Digər bir tərəfdən qəyyumluğa görə və evladlığa götürməyə görə verilən müavinətlərin məbləğlərində də artım olur. Qəyyumluğa görə müavinətin məbləği 100 manatdan 120 manata çatdırılır. Evladlığa götürmə ilə bağlı müavinətin məbləği isə 160 manatdan 200 manata çatdırılır. Burada bir faktı da diqqətə çatdırmaq lazımdır ki, əgər ailə sağlamlıq imkanları məhdud uşağı evladlığa götürmüşdürsə, bu halda onlara 480 manat məbləğində müavinət təyin olunurdu. Hazırki islahat çərçivəsində həmin müavinətin məbləği də 600 manata çatdırılmış olur. Bu bir dəfəlik yoxsa bunlar müxtəlif dövrlərdə ödənilən müavinətlər? Yox, bu həmin müavinətlər indi sadaladığım müavinətlər aylıq əsasda ödənilən müavinətlər idi. Eyni zamanda bizim bir dəfəlik müavinətlərdə də artımlar həyata keçirilir. Belə ki, uşağın anında olmasına görə müavinətimiz var. Bildiyiniz kimi həm işləyən şəxslərə münasibətdə, həm də bizim işləməyən şəxslərə münasibətdə təyin olunan
müavinət növüdür. Həmin müavinətin növü 200 manatdan 300 manata çatdırılır və dəfn üçün müavinətin məbləği isə 300 manatdan 350 manata çatdırılır. Yəni hər iki növ bir dəfəlik ödəniş növü həm işləyən şəxslər üçün, həm işləməyən şəxslər üçün təyin olunur və həmin məbləğlərdə də kifayət qədər artımlar var. Və bu blok üzrə danışarkən artıq müavinətlər barədə və ailə başçısı itirməyə görə müavinət də qeyd etmək lazımdır ki, həmin müavinətin məbləğində də artım var, 80 manatdan 100 manata çatdırılır və müddətli həqiqi hərbi xidmətdə olan şəxslərimizin evladlarına verilən müavinətin məbləği də 100 manatdan 120 manata çatdırılmış olur. Təqaüdlər barədə danışarkən qeyd etmək lazımdır ki, burada iki təqaüdün artımı barədə məlumat verdi. Bunlar qulluğa görə təqaüd növləri idi. Digər təqaüd növlərində artımlar isə xalq və əməkdar fəxri adlarına görə verilən təqaüdlərin məbləğindədir. Eyni zamanda elmi dərəcəsi olan, yəni elmlər doktoru adına və fəlsəfə doktoru adına layiq görülmüş şəxslərə verilən təqaüdlərin məbləğlərində artımlardır. Qeyd etmək lazımdır ki, həmin təqaüdlər bu ilin, cari ilin əvvəlində təsis olunmuşdu. Yəni, fəlsəfə doktoru və elmlər doktoruna verilən təqaüdlər və hazırki islahat çərçivəsində həmin təqaüdlərin məbləğləri də artırılmış olur. Belə ki, elmlər doktoru adına görə verilən təqaüdün məbləği 200 manatdan 300 manata çatdırılır. Fəlsəfə doktoru adına görə verilən təqaüdün məbləği isə 120 manatdan 200 manata çatdırılır. Və paralel olaraq da demək, xalq və əməkdar adına layiq görülmüş şəxslər üçün də artımlar edilir. Xalq adına, xalq fəxri adına layiq görülmüş şəxslər üçün təqaüdün məbləği 180 manata çatdırılır. Demək, əməkdar fəxri adına layiq görülmüş şəxslər üçün təqaüdün məbləği isə 100 manatdan 120 manata çatdırılmış olur. Demək, digər artımlar isə bizim tələbələrimizlə bağlıdır. Bildiyiniz kimi, islahat çərçivəsində tələbələr verilən təqaüdlərimizin də məbləğləri artırılır. Belə ki, ali təhsil müəssisələrinin elmlər doktoru dərəcəsi üzrə təhsil alan tələbələrimiz üçün təqaüdün məbləği 360 manata çatdırılır. Həmin bu islahat çərçivəsində fəlsəfə doktorları üçün ödənilən təqaüdün məbləğləri isə 216 manata çatdırılır. Eyni zamanda adlı təqaüdlərin məbləği də islahat çərçivəsində 204 manata çatdırılır. Qeyd etmək lazımdır ki, ali təhsil müəssisələrinin həm bakalavriyat, həm magistr səviyyəsində pilləsində təhsil olan tələbələrin akademik göstəricilərinə uyğun olaraq təqaüdlərin məbləğləri, yeni məbləğləri müəyyən olunub, artımla müəyyən olunub. Belə ki, akademik göstəricisi 91-100 bal alanlar üçün bu magistr təhsil pilləsi üzrə təqaüdün məbləği 174 manata, 71-100 bal alanlar üçün 144 manata, 51-100 bal alanlar üçün isə 96 manata çatdırılır. Bakalavriyat səviyyəsinə təhsil olan tələbələrimiz üçün isə təqaüdlərin məbləği analoji qradasiyalar üzrə baxdıqda 156 manata, 132 manata və 90 manata çatdırılır. İmala bəy, fəlsəfə doktoru olanlar üçün təqaüdlərin artımından söhbət gedirmi? Gedir. Fəlsəfə doktoru hazırlıq səviyyəsində oxuyan tələbələrimiz üçün qeyd etdiyimiz kimi təqaüdün məbləği 216 manat məbləğində müəyyən olunub. Elmlər doktoru hazırlıq səviyyəsində oxuyan tələbələrimiz üçün isə təqaüdün məbləği 360 manat məbləğində müəyyən olunub. Qeyd edək ki, bu artımlar, təqaüdlərdə artımlar eyni zamanda orta ixtisas təhsili müəssisələrdə təhsil alanlar üçün də müəyyən olunub. Yenə də akademik göstəricilərinə uyğun olaraq bu göstəricilərə uyğun olaraq bu məbləğlər 90, 72 və 60 manat məbləğində müəyyən olunur. Peşə təhsili müəssisələrində isə müəyyən olmuş qiymətlərə uyğun olaraq 5 alanlar üçün 90 manat, 4 və 5 qiymət alanlar üçün 72 manat, 3 və 5 qiymət alanlar üçün isə 60 manat məbləğində müəyyən olunur və aparılan bu islahat çərçivəsində təxminən 132 min tələbəmizin aldığı təqaüdlərin məbləğlərində artımlar edilir. Aydındır, düzdür, biz sizinlə söhbət eləyə-eləyə siz məsələ ilə bağlı danışa-danışa artım dinamikası ilə bağlı bir çox şeyi vurguladınız, amma mən istəyərdim ümumi bir nəzər salaq təqaüdlərin və sosial müavinətlərin verilməsində artım dinamikasını xüsusi vurgulayasınız. Əgər detallar varsa onları deyək. Sözsüz ki, qeyd etdiyimiz bu müavinət təqaüd növləri üzrə ümumilikdə 2019-cu ildə bu islahat çərçivəsində demək olar ki, əksər müavinətlərin və təqaüdlərin məbləğləri kifayət qədər artırılmışdır. Yəni, həmin dövrdə aparılan islahat çərçivəsində minimum artım 80% həcmdə müəyyən olunmuşdur və orta hesabla 100% bütün müavinət və təqaüdlərin növləri, məbləğləri artırılmışdır və bəzi hallarda 100-110% üzərində idi bu artımlar, yəni 2 dəfədən artıq artımlar edilmişdir. Yenə də 2020-ci
ilin sonunda verilmiş ölkə başçısının tapşırığına uyğun olarak müavinət və təqaüdlər de. Burada xüsusən xüsusi səbəbdən əlilliyi olan şəxslərimizə verilən təqaüdlərin məbləğlərində kifayət qədər böyük həcmdə artım edildi. Təxminən bir 60%-lik artımdan söhbət gedir. Xatırlayırsınız da, həmin dövrdə xüsusi səbəbdən birinci dərəcə əlilliyə görə şəxslərə deməli 250 manat məbləğində müavinət təqaüdü verilirdi. İkinci qrup üçün 230 manat məbləğində, üçüncü qrup üçün isə 210 manat məbləğində təqaüd verilirdi. Və 2021-ci ilin yanvar ayından etibarən həmin təqaüdlərin məbləği 400, 350 və 300 manat məbləğində müəyyən olundu. Və hazırki islahat çərçivəsində də biz ümumi dinamikaya baxmış olsaq, artıq yaşa görə müavinətin məbləğini biz qeyd elədik ki, 73 manatdan artıq 180 manata çatdırılmış oluruq bu müavinətin məbləğini. Eyni zamanda ailə başçısını itirməyə görə və müddətli həqiqi hərbi xidmətdə olanların uşaqlarına görə verilən müavinətlərin ilkin məbləğinə baxdıqda, yəni 2019-cu ilin yanvar ayı ilə müqayisə etdikdə həmin müavinətlərin məbləğləri cəmi 68 manat idi. Hazırda isə bu müavinətlərin məbləğləri 100 və 120 manata çatdırılır. Digər bir tərəfdən isə qəyyumluğa görə verilən müavinətin məbləği isə cəmi 61 manat idi. Həmin müavinətin məbləği də yenidən 120 manata çatdırılır cari il üçün. Yəni kifayət qədər burada təxminən 90%-lik bir artımlardan söhbət gedir bu növlər üzrə. Və qeyd etmək lazımdır ki, bir dəfəlik müavinət növü üzrə danışdıqda uşağın anında olmasına görə müavinətin məbləği 2019-cu ilin əvvəlinə cəmi 109 manat idi. Həmin artıq məbləğ 300 manata çatdırılır. Digər bir tərəfdən dəfn üçün müavinətin məbləği isə 146 manatdan hazırki dövrdə artıq 350 manata qədər çatdırılır. İmalay müəllim, düşünürəm ki, sonda biz növbəti il üçün hədəflərimizdən də danışmalıyıq. 2022 qarşıda bizi gözləyir. Bu il görürük ki, görülən işlər öz bəhrəsini verdi. Növbəti il üçün nələr planlaşdırırıq? Çox sağ olun. Ümumilikdə bu il Dövlət Sosial Müdafiə Fondunun fəaliyyəti üçün kifayət qədər məhsuldar bir il olmuşdur. Biz həm fondun gəlirləri baxımından kifayət qədər artımlar müşahidə edə bilirik, həm bizim təyinatlar baxımından təyinatların operativ şəkildə həyata keçirilməsi, sosial ödənişlərin vaxtı-vaxtında və keyfiyyətli şəkildə vətəndaşlarımıza çatdırılması işləri cari il ərzində təmin olunub. Qeyd etmək lazımdır ki, cari il ərzində ümumilikdə, yəni dekabrın sonuna bizim proqnozumuz ondan ibarətdir ki, 43.000-ə yaxın şəxsə pensiya təyinatı həyata keçiriləcəkdir. Eyni zamanda 130.000-dən artıq şəxsə müavinət və təqaüdlər təyin olunub. Bu kəsimdən olan şəxslərdən qeyd etmək lazımdır ki, cari ilin cəmi 2 ay müddətində vətən müharibəsində şəhid olanlarımızın ailə üzvlərinə təyinatlar operativ şəkildə həyata keçirildi. 15.000-dən artıq təyinatlar qısa bir müddətdə fondun əməkdaşlarının operativ fəaliyyəti nəticəsində bu ödənişlər təyin olundu və hazırda ödənişlər aparılır. Digər bir tərəfdən fondun gəlirlərinə baxdıqda isə cari il üçün fondun gəlirləri müəyyən olmuş proqnoza nisbətən təxminən 10%-dən artıq həcmdə olması proqnozlaşdırılır. Bu 2020-ci ilin analoji dövrü ilə müqayisədə də təxminən 8.3% çoxdur. Təxminən fondun yığım hissəsində 300 milyondan artıq bir qənaətin formalaşacağı nəzərdə tutulur. Mən elektronlaşma ilə bağlı sizdən soruşmaq istəyərdim. Narahatam ki, birdən vaxtımız bitər, bu suala cavab tapa bilmərik. Ümumiyyətlə, 2021-ci ildə xidmətlərin elektronlaşması istiqamətində hansı işlər görüldü? Tam təmin edə bildiyim elektronlaşmanı? Sözsüz ki, bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 172 xidmətindən 105-i artıq tam şəkildə elektronlaşdırılıb. Onlardan 66-sı fondun fəaliyyət dairəsinə aid olan xidmətlərdir ki, bu xidmətlər elektronlaşdırılmış şəkildə həyata keçirilir və çox sevindirici bir haldır ki, bəlkə də həm MDB, həm də Avropa dövlətləri içərisində nadir ölkələrdən ki, bugün həmin xidmətlərdən 45-i tam proaktiv şəkildə həyata keçirilir. Yəni, vətəndaşın hər hansı bir ünvana getmədən, hər hansı bir sənəd bürokratik əngəl olmadan, sənəd toplamadan həmin təyinatları aparılır və ödənişə göndərilir. Və bizim hazırda üzərində işlədiyimiz əsas istiqamətlərdən biri həmin təyinatların keyfiyyətinin daha da artırılması, vətəndaşların məmnunluğunun daha da artırılması və eyni zamanda növbəti il üçün bildiyiniz kimi fond artıq fəaliyyətini daha çox xidmət modelinin üzərində qurmağa çalışır.
çalışır və xidmətimizin keyfiyyətinin daha da artırılması istiqamətindədir. Bir məsələyə də toxunaq, ünvanlı sosial yardımla bağlı yeniliklər nə yerdədir? Ümumiyyətlə qeyd edim ki, ünvanlı dövlət sosial yardım proqramı məşğul şəxslərimizin sosial təminatına dövlət tərəfindən təminatın gücləndirilməsi üçün dövlət tərəfindən həyata keçirilən bir proqramdır. Məşğul şəxslərimizə münasibətdə ünvanlı dövlət sosial proqramı, işçi şəxslərimizə münasibətdə isə özünə məşğulluq proqramı həyata keçirilir. Cari il ərzində ünvanlı dövlət sosial yardımı proqramı ilə bağlı qanunvericiliyə bir sıra dəyişikliklər edildi. Həmin müəyyən şərtlər yumşaldıldı. Kreditin gəlirdə hesab olunması aradan qaldırıldı. Eyni zamanda kommunal nəqliyyat xərcləri üçün limitlər bir qədər artırıldı. Hazırda biz ünvanlı dövlət sosial yardım proqramının əhatə dairəsinin genişləndirilməsi istiqamətində, onun şərtlərinin daha da sadələşdirilməsi istiqamətində iş aparırıq. Eyni zamanda müjdəli bir xəbər də vermək istərdim ki, ünvanlı yardım proqramı üçün müraciət edilən VEMTA sisteminin artıq yeni bir interfeysi də hazırlanmışdır və hazırki interfeys ona imkan verəcəkdir ki, artıq vətəndaş sadəcə öz FIN nömrəsini daxil etməklə onunla bağlı bütün məlumatlar elektron informasiya sistemlərindən artıq avtomatik şəkildə çəkilib həmin proqrama yerləşdirilsin. Bildiyiniz kimi, hazırki interfeysdə vətəndaş özü ilə bağlı məlumatları özü sistemə daxil edir. Lakin yeni interfeys vətəndaşın işini daha da sadələşdirir ki, bu da vətəndaşlarımız tərəfindən həmin yardıma müraciəti daha da sadələşdirilmiş olacaq. Və müzakirəmizin əvvəlində ünvanlı yardımla bağlı nömrə məsələsinə toxundunuz ki, bununla bağlı məlumat verilib. Qeyd edim ki, burada bəzən olur ki, vətəndaşlar öz adında olan nömrələr barədə məlumatlı olmur, məlumatı unudurlar. Bu halda həmin vətəndaşa imtina gəlir ki, siz həm müəyyən adınıza olan nömrələri gizlətmişsiniz və yaxud bu barədə məlumat verməmişsiniz. Qeyd etmək istərdim ki, hazırki interfeys o halların da aradan qaldırılmasına imkan verəcəkdir. Burada iki faktı bir-birindən fərqləndirmək lazımdır. Bir, bir neçə adam üçün müraciət edilən ünvanlı yardım müraciətində bir şəxsin nömrəsinin olması. Burada biz artıq işbazların əməyinin olduğunu sezə bilirik təhlillərimiz əsasında. Digər bir tərəfdən isə bir şəxsin adına olan bir neçə nömrənin aşkara çıxmaması. Sözsüz ki, ikinci qeyd etdiyimiz hal yeni interfeysdə nəzərə alınıb həll olunacaqdır. Birinci qeyd etdiyimiz halla bağlı isə Dövlət Sosial Müdafiə Fondu tərəfindən davamlı təhlillər aparılır və vətəndaşların işbazlar tərəfindən aldadılmasının qarşısının alınması istiqamətində tədbirlər görülür. Bir sual verim, düzdür, vaxtımız çox azdır, amma görürəm ki, bu ən çox tələb olunan məsələlərdən biridir. Ünvanlı dövlət sosial yardımında vətəndaşlar pay torpaq mülkiyyəti olduqda daha çox çətinlik çəkirlər. Bununla bağlı vətəndaşlara hər hansısa bir tövsiyəniz varmı? Əslində, pay torpağının olması vətəndaşın ünvanlı yardım üçün müraciətini asanlaşdırır. 2020-ci ildə bununla bağlı qərar qəbul olundu. Əvvəllər bütün hallarda çıxarış tələb olunurdusa, artıq dövlət aktı əsasında da bizim torpaq pay mülkiyyətçilərimiz ünvanlı yardım üçün müraciət edə bilirlər. Lakin burada bir faktı qeyd etmək lazımdır ki, pay torpaq mülkiyyəti şəxsin məşğul şəxs hesab olunmasına əsas verir və bu halda şəxs həmin torpaqdan gəlir götürməsi halını rəsmiləşdirməlidir. Yəni, bunun üçün yerli vergi orqanına müraciət etməlidir. Həmin torpağa mülkiyyətə dair sənəd əsasında suğort edən uçot nömrəsini, buna sun nömrə deyirik, nömrə almalıdır və torpaq pay mülkiyyətində adları sadalanan şəxslər üçün isə sosial suğorta nömrəsi mexaniki şəkildə verilir. Yəni, bunun üçün sadəcə şəxsin dövlət vergi orqanına müraciət etməsi kifayət edir ki, həmin bütün rəsmiləşdirmə prosesləri orada avtomatik aparılsın. Artıq bu torpaq pay mülkiyyətinə dair sun və sosial suğorta nömrələri alındıqdan sonra həmin nömrələr əsasında artıq VEMTA elektron sistemə müraciət edilə bilir. Burada problem yaranan hissələrdən biri ondan ibarətdir ki, ya torpaq pay mülkiyyəti şəxsin adına deyil və yaxud torpaq pay mülkiyyətinin sahibi, yəni torpağın mülkiyyətçisi bu və ya digər səbəblərdən torpağa mülkiyyət hüququnu itirmişdir və ya vəfat etmişdir. Bu halda həmin şəxslər torpaq pay mülkiyyətində adları göstərilən şəxslər arasında bölməlidirlər. Yəni, hər bir şəxs üçün ayrıca torpağın mülkiyyət sənədi çıxarılmalıdır ki, bu halda da Əmlak Məsələləri Dövlət Komitəsinə müraciət etməklə bu problemləri aradan qaldırmaq mümkündür. İmalay bəy, biz sizə çox təşəkkür edirik. Bizim bütün suallarımıza əhatəli cavab verdiniz və biz inanırıq, ümid edirik ki, növbəti ildə də sırf bu sahədə öz hədəflərimizə çata biləcəyik. Çox sağ olun. Təşəkkür edirəm, sağ olun.
Tamaşaçılarımızın diqqətinə çatdırım. Dövlət Sosial Müdafiə Fondunun sədri ilə danışırdıq. Himalay Məmişov studiyamızın qonağı oldu. Bu il ərzində 2021-ci ildə sosial sahədə aparılan islahatların hər birini detallı şəkildə təhlil eləməyə çalışdıq. Təbii ki, vaxtımız yetdiyi müddətcə və proseslərin gedişatında izləyirik. Yeniliklər olduqca xəbərdar olacaqsınız. Düzdür, sosial müavinətlərdən, təqaüdlərdən danışdıq. Mənə gəlir, aqraz sahə ilə bağlı söhbət açmalıyıq. Çünki müxtəlif dövrlərdə biz məsələləri gündəmdə saxlayırıq. Azərbaycanda aqrar sahənin inkişafı üçün əlverişli şərait yaradılıb. Fermerlərə qayğı daim dövlətin diqqət mərkəzindədir. Sözləri Kənd Təsərrüfatı Naziri İnam Kərimov Agrobiznesin İnkişafı Forumunda deyib. Nazir qeyd edib ki, fermerlərə müxtəlif vergi güzəştləri tətbiq edilir, zəruri texnika və avadanlıqla təmin olunurlar. Aqrar sahənin davamlı inkişafı təmin edilir. Bu ilin yanvar-noyabr ayları ərzində kənd təsərrüfatı məhsullarının ümumi istehsal həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə 3,8%, məhsul ixracı 13% artıb. Əldə olunan nəticələr həm də aqrar sahənin bütün iştirakçılarının, fermerlərin, sahibkarların, şirkətlərin, gəlirlərin artması və rifahının yüksəldilməsi deməkdir. Deməli, Rusiya Prezidenti Vladimir Putinin maraqlı bir açıqlaması var. Rusiya Amerika Birləşmiş Ştatlarının dost olmayan addımlarına cavab olaraq uyğun hərbi texniki tədbirlər həyata keçirəcək. RIA Novosti-də yer alan xəbərdir. Vladimir Putin Müdafiə Nazirliyinin genişləndirilmiş iclasında bu barədə danışıb. Qərbli həmkarlarımız açıq-aşkar təcavüzkar xətti davam etdirərlərsə, biz uyğun cavab olaraq hərbi texniki tədbirlər görəcəyik. Dost olmayan addımlara sərt cavab verəcəyik. Rusiyanın suverenliyi və təhlükəsizliyini təmin etmək üçün bu istiqamətdə fəaliyyət göstərməyə tam haqqımız çatır, deyə vurğulayıb. Söz davası davam edir. Torpaqlarımızın işğaldan azad edilməsindən sonra Azərbaycanda mənfəət nisbəti yaxınlaşıb və ya yaxşılaşıb, üzr istəyirəm, və risk aşağı düşüb. Bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı deyib və izləyək. 21-ci ildən sonraki dövr üçün Cənab Prezident tərəfindən yeni prioritetlərin əsasında sosial-iqtisadi inkişaf strategiyasının əsası qoyuldu. Və yaxın vaxtlarda hökumətin müzakirələrində olan bu sənəd 22-26-cı illəri əhatə etməklə Azərbaycanı keyfiyyətcə yeni mərhələyə daşıyacaq və bu daha çox post-pandemiya və post-konflikt quruculuğu, yeni milli prioritetlər, yaşıl iqtisadiyyat və rəqəmsal transformasiyanı özündə ehtiva edəcəkdir. Azərbaycanda 2022-2024-cü illərdə 34 milyon tondan çox neftin hasil olunacağı proqnozlaşdırılır. Bu barədə Energetika Naziri Pərviz Şahbazov Azərbaycanın inkişaf modeli dünən, bugün və sabah mövzusunda keçirilən konfransda deyib, nazirin sözlərinə görə qaz hasilatının artım dinamikası nəzərə alınarsa, 2024-cü ilədə bu göstəricinin 50 milyard kubmetrədə çatacağı gözlənilir. Neft-qaz sektorunun yaxın 10 illiklərdə də ölkə iqtisadiyyatında mühüm yer tutacağını nəzərə alaraq upstream əməliyyatlarında davamlı strateji əhəmiyyət daşıyır. Azəri çıraq günəşli yataqlarının 2050-ci ilə dək işlənilməsi, yeni layihələrə başlanılması növbəti illərdə də bizim istehsal və ixrac profilimizi saxlamağa imkan verəcək. 2022-2024-cü illərdə ölkədə 34 milyon tondan çox neft hasilatı proqnozlaşdırılır. Qaz hasilatının isə qarşıdakı illərdə artım dinamikasını izləyərək 2024-cü ildə 50 milyard kubmetrə çatacağı gözlənilir. Fasilə vaxtıdır, təxminən 15 dəqiqədən sonra yenidən canlı efirdəyik. Hələlik.